Bakı Şəhər Baş Polis İdarəsinin rəis mavini general-mayor Həsən Şirinovun bacısı oğlu Cahangir Əliyev məhkəmə qərarını icra etmədiyinə görə barəsində 20 günlük həbs qərarı verilib. Oxun Ötə Az xəbər verir ki, bu barədə Az Politik Ayaxətai rayon məhkəməsindəki mənbələrdən məlumat daxil olub. Cahangir Əliyev Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin müşayiət eskort bölüyünün keçmiş əməkdaşıdır. O, sahibkarlıqla məşğul olan vətəndaşın 170 min manatını ələ keçirib qaytarmadığına görə sonuncunun şikayəti əsasında polis orqanlarından uzaqlaşdırılıb. Maraqlıdır ki, hazırda icra şöbələrində general Həsən Şirinovun daha bir neçə yaxınının digər bacısı oğlu Ələmşah Cəfərovun, qardaşı Aslan Şirinovun və başqa yaxınlarının icra etmədikləri bir neçə məhkəmə qətnamələri var. Onlar saxta sənədlər əsasında ələ keçirdikləri torpaqları satıb, pulunu mənimsədikləri onlarla vətəndaşın o cümlədən Fərzəliyev Vahid Qüdrətoğlu, Məmmədov Namiq Valehoğlu, Məmmədov Xəqani Məmmədoğlu və İbrahimova Şəbnəm Eldar qızının külli miqdarda vəsaitini geri qaytarmaq barədə məhkəmə qərarlarını icra etmirlər. Lakin məhkəmə icraçıları hansısa səbəbdən istisna deyil ki, cavabdehlər məhz general Həsən Şirinovun yaxınları olduqlarına görə vətəndaşlara dəymiş ziyanı ödətdirmirlər.